Əmək haqlarının birgə maliyyələşdirilməsi proqramı üzrə 378 şəxsə iş üçün göndəriş verilib. Dövlət Məşğulluq Agentliyinə verilən məlumata görə onların böyük bir hissəsi ilə qısa müddətdə əmək müqaviləsi bağlanıb. Onda qeyd edək ki, proqram üzrə işlə təmin olunanların bir hissəsi Vətən müharibəsi şəhidlərinin ailə üzvləri və müharibə iştirakçılarıdır. Artıq əmək haqlarının birgə maliyyələşdirilməsi proqramına qoşulmaq üçün 114 işə götürən müraciət edib, məşğulluq alt sisteminə öz vakansiyalarını yerləşdiriblər. Müəyyən edilmiş prioritet iqtisadi sahələr üzrə vakansiyası olan həmin işə götürənlərlə müqavilələrin imzalanması və göndəriş verilən şəxslərlə də əmək müqavilələrinin bağlanması prosesi hazırda davam etdirilir. Bu proqram əsasında göndəriş verilən və işə götürənlərlə əmək müqaviləsi imzalanan işlə təmin edilən şəxslərin əmək haqları bir hissəsi Dövlət Məşğulluq Agentliyi tərəfindən maliyyələşdirilir.